Şah İsmail oğlu Təhmasibə bir nəsihət vermişdi. Bütün sənətlər gözəldir, amma rəssamlıq bir zövq məsələsidir. Onu yaxşı öyrən. O Bakıda doğulmuşdu. 1937-ci ilin baharında şəhərin mərkəzindəki 6 saylı orta məktəbi bitirəndən sonra sənədlərini Əzim Əzimzadə adına rəssamlıq məktəbinə vermişdi. Bir qədər sonra gənc oğlan bütün müəllimlərinin diqqətini cəlb edəcək, istedadı ilə hamını heyran edəcəkdi. Elmas Hüseynov bir rəssam kimi əlinə qələm aldığı gündən öz dəsti xəttini, öz yolunu yaratmışdır. Onun əsərlərinə baxanda mən bir tamaşaçı kimi başqa bir his keçirirəm. Bir jurnalist kimi qələmə aldığım yazılarda da bunu demişəm. Əgər böyük sənətkarımız, böyük rəssamımız Səttar Bəhlizadə təbiətin poeziyasını tablolara köçürmüşdürsə, yəni ancaq onun çəkdiyi sənət əsərlərində təbiətimizin min bir rəngi görünürsə, Elmas Hüseynov da bu ənənəyə sadiqdir. Amma bir fərqi var. Onun təbiətlə bağlı çəkdiyi əsərlərdə mütləq o rənglər aləmində, o gözəllik qoynunda ya insan olardı, ya quş oxuyardı, ya başqa canlılar vardı. Yəni, o bu gözəlliyi, təbiətin bu əsrarəngiz mənzərəsini canlısız, xüsusən də insansız təsəvvür edə bilmirdilər. Bu da onun özünə məxsus bir yoludur, bir həyatıdır. Qrafik sənətin mahir ustalarından biri olan Elmas Hüseynov öz təhsilini Belarus Dövlət İncəsənət Universitetinin qrafika bölməsində davam etdirib. Oranı bitirdikdən sonra vətənə dönərək yaradıcılıq fəaliyyətinə başlayıb. Qrafik üslubun görkəmli nümayəndələri Kazım Kazımzadə, Qəzənfər Xalqov, Maral Rəhmanzadə kimi mahir biləcilərdən sonra bu ənənəni davam etdirən sənətkar qravür, ofort, qarışıq texnikadan məharətlə istifadə edərək gözəl sənət əsərləri yaradır. Bizim Azərbaycan təsvir sənətində bir qrafika bölməsi var. Və bu qrafika bölməsi müəyyən rəssamlar bu sahədə yaşayıblar. Hələ qrafika olmamışdan qabaq bizim görkəmli rəssamımız Əzim Əzimzadə jurnal qrafikasının əsasını qoyub. İndi sənət biliciləri bilir ki, o Əzimzadə Molla Rəsəddin jurnalında Mirzə Cəlilin təşkil etdiyi onlarda çox geniş rəsimlər çəkib. Yəni biz hesab edirik ki, Əzim Əzimzadə Azərbaycan jurnal qrafikasının əsasını qoyanlardan biri. Ondan sonra təbii ki, yeni insanlar gəldi, 30-cu illərdə Qəzənfər Xalıqov, Əmir Hacıyev, digərləri, İsmail Axundov, yəni bu məktəbi dağımçılarıdır. Üçüncü nəsil də gəldi, Altay Hacıyev, Nazim Babayev, Ələkbər Zaquliyev. Bu sırada da bizim sənət dostumuz Elmas Hüseynovun da adı var. Mən ilk dəfə onun rəsimlərini, çünki məni dəvət eləmişlər ikinci kursdan, Göyərçi jurnalına. O vaxt orada Yusuf Hüseynov, Elmas Hüseynov, Nazim Babayev, Rasim Babayev bunlar o jurnalda çox əməkdaşlıq edirdilər. Mən də orada şəxsən yavaş onları tanışdım, o vaxt da Elmas orada gördüm. Hələ Belarusiyada oxuduğu illərdə rəssam tarixi janra maraq göstərir. Brest qalasına əsr etdiyi litoqrafiyalar sənətkarların diqqətini cəlb eləyəndə o ikinci kurs tələbəsi idi. Güclü emosional təsiri ilə partizan hərəkatının canlı ovqatını yaradan gənc rəssam Belarus şairlərinin əsərlərinə də çəkdiyi illüstrasiyalarla məşhurlaşır. Elə ilk əmək fəaliyyətinə Belarusiyanın qəzet və jurnallarında başlayır. Ötən əsrin 60-cı, 70-ci illəri Azərbaycan incəsənətinin
O dönemden de rəssamlığın yüksəliş dövrü hesab olunur. Rəssamlığa ait bunu incələməli olsaq, deməli ki, bu ilk növbədə gənclərimizin SSR-nin müxtəlif şəhərlərində ali təhsil alıb Bakıya dönmələri ilə bağlı olmuşdur. Belə gənclərin arasında İlmaz Hüseynov öz fəallığı ilə seçən yaradıcılardan idi. Qeyd etmək lazımdır ki, onun Bakıya dönüşü zamanı artıq Bakı şəraitində, Bakı bədii məkanında qrafika sahəsində kifayət qədər tanınmış gənclər fəaliyyət göstərməkdə idilər. Elə Elmasın özü də Bakı Rəssamlı Məktəbində təhsil alandan sonra təhsilini Minsk şəhərində Belarus İncəsənət İnstitutunun qrafika fakültəsində davam etdirdiyini nəzərə alsaq, artıq onun qayıdışından sonra Bakı şəraitində çox rəqabətli bir mühitə düşmüşdü. Bu da mən düşünürəm ki, bəlkə də onun xeyrinə işləyən bir amillərdən biri idi və Yusuf Hüseynovun, Rafiq Mehdiyevin, Altay Hacıyevin, Nazım Babayevin, Cəmil Müfidzadənin və digərlərinin yaradılıqla məşğul olduqları bir zamanda təbii ki, sənət meydanında söz demək elə də asan deyildi. Ona görə də Elmas elə ilk işlərindən başlayaraq, ilk linogravür işlərindən başlayaraq bu sahədə özünə məxsus dəstəxət tapmağa çalışdı, özünün mövzularını müəyyənləşdirdi. Təbii ki, ən yaxşı onun fərqləndirən cəhət isə onun əsərlərində özünə məxsus ifadı tərzinin nümayiş etdirməsi oldu. Hər portret bir ömür, hər tablo bir hekayədir. Rəssamlar sadəcə fırçalarla, boyalarla deyil, hisslərlə, duyğularla, yaşadığı həyəcanlarla, yetmək istədiyi arzularla kətan üzərində xəfif gəzişmələr edir. Bu səyahət illəri, əsrləri adlayan əsərlərə çevrilir beləcə. Rəssam həm də bəzən parlaq, bəzən solğun, bəzən durğun, bəzənsə yorğun hiss etdiyimiz bu dünyanın gerçək əhvalatını danışır rənglərin dili ilə. Elə həyat da bu tablolardakı kimi rənglərdən, rənglərin yaratdığı ahəngdən, ahəngin içində gizlənən mahiyyətdən ibarət deyilmi? Mən bu əsərlərə baxdıqca sezdiyimsə budur ki, mahiyyətimiz insanlıq, məqsədimiz isə sevgi və gözəllik olmalıdır. Qələm sahibləri adətən sözlə danışırlar, sözlə qəlblərindən keçirdiklərini ifadə edirlər. Amma rəssam üçün bu çox çətindir. Rənglərin dili ilə öz daxili aləmini bildirmək, həqiqətən o fırsat sahibindən nə qədər istedad, nə qədər zəngin daxili aləm tələb edir. Bu mənada Elmas Hüseynov çox fəxri rəssam idi. Yəni onun əsərlərinə sadəcə baxmaqla keçmək olmurdu. Mütləq qarşısında dayanıb düşüncələrə dalırdın. Rənglər səninlə danışırdı. Hər rəngin ahəngindəki mətləbdən xali olmağa çalışırdı. Qrafik təsvirin erkən mərhələsi qayaüstü rəsimlərdir. Çox qədim tarixə malik olan bu sənət zamanla dəyişərək müxtəlif istiqamətlərdə inkişaf etmiş, yeni yaradıcılıq üslubları ilə zənginləşmişdi. O vaxt gənc redaksiyası vardı. İldə 3-4 uşaq klassikaya nağıllar, onları mən də sonradan onlardan eləmişəm. Hə, o da o çox fəal işləyirdi ondan sonra. Sərgilərdə iştirak edirdi. Sonra onu da deyim sizə ki, müəyyən bir vaxtdan sonra o Nizamiyə çəkdiyi illüstrasiyaların əsasında böyük divar panoları yaratmağa başladı Nizamin əsərlərindən. Hə, bu yaxında çox sağ olsunlar ki, çox sovet vaxtında çox diqqət yox idi. Müəyyən onların bərpasına ehtiyac vardı. Hə, çox burada Salxan müəllimin rolu var. Slavyan üstündə, onun fasadında Nizamiyə aid böyük bir pano var, bərpa olunmuş. Sonra biz də
Vatikan kilisəsinin arxasında da Elmas müəllimin mozaikaları var. Bax, o qalıb bizə yadigar, bir də o kitablardır. Sonradan o bizdə təşkilatı məsələlərdə də Rəssamlar İttifaqının katib işlədi biraz. Ondan sonra müəyyən müddətdən sonra Türkiyədə pedagoji fəaliyyətlə məşğul oldu. Grafika janr etibarilə rəngarəngdir. Onun natürmort, portret, mənzərə, tarixi janrlarda işləyən rəssamlar adətən yaradıcılıqlarının fərdi imkanlarını göstərməyə çalışırlar. Ənənəvi grafika özündə iki anlayışı birləşdirir. Ağ vərəq və qara təsvir vasitəsini. Bu kontrast və ifadəli rənglərin təzadından dolğun bir rəsm yaranır ki, buna grafikada ağ ilə qaranın diyaloqu deyirlər. Mən qürur duyuram ki, mənim atam əməkdar incəsənət xadimidir. Mən ondan fəxr edirəm ona görə, çünki o qrafika ustası kimi çox tanınmışdı öz illərində, 80-ci illərdən ta bu vaxta qədər. O birinci qürurum o idi ki, mən onun kitabı üzrə əlifba, qönçə, ana dili hərf öyrənmişəm. Qürurum ondadır ki, onun kitablarını, illüstrasiyalarını mənim atam edib. Qürurum ondadır ki, mən Bakı şəhərini gezəndə, hər bir rayonunda onun mozaikaları var. Birinci monumental sahəsi üzrə onun Xəmsəsi və Xətai rayonunda onun elə bir 5 hissədən ibarət o Xəmsənin mozaikaların qurulması, Nizaminin portreti, o kondisioner zavodunun binasının fasadıdır, indiki Agro Azər Invertdir. Onun Slavyan Universitetinin üstündəki bina, onun prezidentimiz bizim, təşəkkür edirəm ki, onu bərpa etdi, binasında fasadı, yəni o bizim Azərbaycanın ədəbiyyatının kanifeylərinin şərq üslubunda mozaikası vardı, işlənmişdi. Ondan əlavə Qarabağda iştirak etmişdi, əsgərlərlə bir yerdə döyüşmək yox, amma onlara baxıb gözəl portretlər yaratmışdı. O faciəli sürətdə Qarabağda həlak olanlar Tofiq İsmayılov, Osman Mirzəyev, Məhəmməd Əsədov və başqalarının portretlərini yazmışdı. Yaradıcılığının yalnız bir hissəsini təşkil edən kitab qrafikası Elmas Hüseynova əbədi şöhrət qazandırmışdı. Onun əlifbası keçmiş ittifaqda qızıl medala layiq görülmüş və 25 il boyunca birincilərin sevimli dərs vəsaiti olmuşdu. Elmas Hüseynov yaradığının əvvəlindən başlayaraq öz əsərlərindən ənənə ilə müasirliyi qovuşdurmağa çalışmışdır. Elmasın əsərlərində Qobustan rəsimlərindən başlayan, sonra miniatür estetikasında bir qədər də kamilləşən dəst xətti müqabilində demək olar ki, onun 60-cı illərdən başlayaraq 2000-ci illərə qədər davam edən yaradığında ənənə və müasirlik mövzusu çox başlıca göstərici olmuşdur. Elə bu baxımdan da Elmasın həm rəngkarlıq, həm də sonradan müraciət edəcəyi monumental rəssamlıq əsərləri ilk baxışdan tanınan olmuşdur. Rəssam üçün mən düşünürəm ki, ən vacib amillərdən biri, onun bəlkə də sənətdə qazanacağı ən böyük qazancı onun elə ilk baxışdan əsərinin tanınmasıdır. 1970-ci ildə SSRİ Rəssamlar İttifaqına üzv seçilən Elmaz Hüseynov sonralar pedagoji fəaliyyətlə də məşğul olur. Azərbaycan qrafikasının ən uğurlu əsərlərindən sayılan şairlər və obrazlar sənətkarın yaradıcılığının zirvəsidir. Bir nəslin qiyabi tanışı məqaləsində Validə Paşayeva yazırdı. Elmasın bir rəssam kimi ən nəzərə çarpan məziyyəti onun həyatda gördüyü hər şeyi, hər hadisəni təsirli bitkin kompozisiyaya çevirə bilmək qabiliyyətidir. Rəssamın bütün əsərləri özü kimi həyat eşqi ilə doludur. Bəlkə elə buna görədir ki, onun ağ-qara lino gravürlərində belə Xəzər, mavi, ay parlaq,
səma lacivert görünür. Neft daşlarında məhəbbət kimi. Uzun illər ərzində Azərbaycanda nəşr olunan əlifbalara məhz Elmas Hüseynovun timsalında biz yeni bədii münasibət gördük. Və təsadüfü deyir ki, 1982-ci ildə həmin kitab Mütfaq Xalq Nağməsləri sərgisinin qızıl medalına layiq görülmüşdü. Bu, əlbəttə ki, Azərbaycan poliqrafiya sənətinin, ümumiyyətlə, kitab qrafikasının böyük uğuru idi. Məhz həmin kitabda rəssamın balacalara təqdim etdiyi, balacaların bir növ estetik dünyasının formalaşmasında iştirak edən təsvirləri kifayət qədər milli ruhlu idi. Məhz bu baxımdan onun sonradan müradə edəcəyi Xəmsəsində, İsmail Şıxlın əsərlərində, Sənad Oğulun əsərlərində, Hüseyin Abbasadənin əsərlərində, eləcə də Çingiz Aytmatovun, Maksim Tankın və digərlərinin bədii nümunələrində onun çəkdiyi illüstrasiyalar kifayət qədər cəlb edici idi və deyərdim ki, bu əsərlərlə rəssam həm də özünü bir həm müəllif kimi çıxış edirdi. Oradan da İlmasın bədii nümunələrə, bədii əsərlərə münasibətində özünə məxsusluq var idi və o həmişə həm mətni izah etməklə, oxucuya çatdırmaqla yanaşı, həm də onu düşünməyə məcbur edən amillərlə, elementlərlə, illüstrasiyaları zənginləşdirə bilirdi. Elmas Hüseynov Azərbaycan təbiətinin vurğunu idi. Qarış-qarış gəzdiyi yerlərdə tarixin əzəmətini görmək istəyən rəssam təkcə mənzərə yaratmaq istəmirdi. Onun əsərlərinin böyük bir hissəsi Qarabağ torpağından ilham alıb. Şuşanın, Laçının qartal qıy vuran zirvələrində vətənin ucalığını, əyilməzliyini görüb rəssam. Elmas Hüseynov bütün varlığı ilə vətəni sevirdi. Onun Heydər Əliyev ilə bağlı çəkdiyi silsilə əsərlər dünyanın bir çox sərgilərində nümayiş etdirildi. Onun həyatı ilə bir rənglərin özündən ibarət idi. Yəni, o nəyə baxırdısa, nəyi portretə, tabloya gətirirdisə, orada bir məna vardı, orada bir məqsəd vardı. Məqsədli rəssam idi. Eşqin qulu ol ki, doğru yol budur. Ariflər yanında bil, eşq uludur. Eşqsiz olsaydı xilqətin canı, dirilik sarmazdı böyük cihanı. Xəmsə motivlərindən irəli gələn Fərhad Bisitun dağında Xosrov və Şirin tabloları rəssamın klassik ədəbiyyata və söz sənətimizin günəşi dahi nizami irsinə böyük məhəbbətindən qaynaqlanıb. Bədii cəhətdən bitkin, emosional təsir gücü yüksək olan bu əsərlər rəssamın qeyri-adi yanaşma tərzini, baxış bucağını sərgiləyir. Bu dünyanın bir də daş yaddaşı var. Dünənimizi, tariximizi, uzaq keçmişimizi özündə yaşadan yaddaşdır bu. Unudulmaz rəssam Elmas Hüseynovun əl əməyi göz nuru ilə ərsəyə gətirdiyi tədqiqi sənət nümunələri də bu qəbildəndir. Şəhərin müxtəlif yerlərini bəziyən bu panolar rəssamdan bizə yadigar qalan əsil incilərdir. Panolardan biri də Ulu Nizamiyə, onun yaradıcılığına həsr olunub. Qrafika üslubunda işlənilən, Xəmsənin ayrı-ayrı fraqmentlərini özündə əks etdirən pano əsil incəsənət nümunəsidir. Mövzu dairəsi olduqca geniş olan Elmas Hüseynov öz yaradıcılığında obrazlara xüsusi diqqət yetirirdi. Dədə Qorqudun, Nizami, Füzuli, Xətayinin rəsimləri elə ustalıqla işlənmişdi ki, onları seyr edən tamaşaçı göz təması ilə obrazın daxilinə enirdi. Canlılıq, dinamik məna bu obrazların danışan dili idi. Mən sevəm ki, Azərbaycan qrafika sənətində Elmas Hüseynovun yaradıcılığı az işlənib. Yəni, nəzəriyyət cəhətdəndir. Sənə şunaslar onu axtarıb taparlar, eləyərlər.
onların işidir. Ancaq onu da axtarmaq lazımdır ki, o öz yerini tapsın Azərbaycan təsviri sənətində. Elmas Hüseynov yeniliyə can atan bir sənətkar idi. Ömrünün 15 ilini pedagoji fəaliyyətə həsr edən rəssam öz bilik və təcrübəsini gənc istedadlardan əsirgəmədən çalışmışdı. Xoşbəxt uşaqlıq, dünya sevənlərindir. Bu əsərlər romantik sevginin nostalji hisslərini özündə cəmləşdirən əsərlər idi. Hər biri rəssamın mənəvi dünyasının təmiz duyğuların inikası. O dərindən sevdiyi, çox sevdiyi torpağı qovuşur. Amma mən deyirdim ki, Elmas Hüseynov özü cismən yoxdur aramızda. Ruhu bizimlədir. Onun rənglər aləmi bizimlədir. Onun çəkdiyi o gözəl portretlər bizimlədir. Hər dəfə ona baxanda əgər düşünürüksə, onu məhəbbətlə xatırlayıqsa, deməli Elmas Hüseynov yaşayır. Əzəldən dünyaya bel bağlama deyib ağillər. Hər başlanğıcın bir sonu var həyatda. Amma rənglərin hafizəsində yaşayan bir insan var ki, rənglər, cizgilər onu unutmur. Elmas Hüseynov ömrü də beləcə davam edir.